Məşhur TikTokerlərdən YouTuberlərə qədər hər kəs super elektrolitləri, yəni mineral əlavələri tərifləyir və sağlam olmaq üçün bu qida əlavələrinə pul xərcləmək nə qədər vacibdir. Əslində, bu minerallar həmişə ətrafımızda, bədənimizdə, yediyimiz və içdiyimiz ərzaqlarda olur. Amma indi onları adi ərzaq məhsullarının qablaşdırılmasında reklam edir, böyük hərflərlə etiketləyir və reklam çarxlarında vurğuluyurlar. Güləşçi Logan Paul 400 mg elektrolit, aman Allahım, deyə çəkildiyi 8 milyondan çox baxış toplayan reklam çarxında qışqırır. Elektrolitlər müəyyən mayələrdə həll olunduqda elektrik yükü daşıyan minerallardır. İnsan orqanizminin asılı olduğu natrium, kalium, xlorid, bikarbonat, kalsium, maqneziyum və fosfatdır. Bədənimiz öz-özünə bikarbonat istehsal edir və fosfat, kalsiuma olan ehtiyacımızı yediklərimizlə qarşılamaq olduqca asandır. Natrium, xlorid və ya sufrə duzunda da bu minerallar var. Dietoloqlar bildirir ki, elektrolitlər maye səviyyəsinin saxlanılmasına, ürək və sinir funksiyalarına kömək etmək, qan təzyiqini tənzimləmək də daxil olmaqla bir çox bədən funksiyaları üçün vacibdir. Maqneziyum əzələ və sinir funksiyasında sümük sağlamlığına qədər hər şeyə kömək edir. Xlorid isə maye balansını və həzmini təşviq edir. Əgər siz artıq hər gün meyvə, qoz fındıq, göyərti və zülal yeyirsinizsə, bol su içirsinizsə və çox tərləyirsinizsə, yəqin ki, əlavə elektrolitlər üçün çox narahat olmadan və əlavə xərc çəkmədən yaşaya bilərsiniz.